İnsan oğlu haqqa tapın, gerisin Allah bilər. Köməksizin əlindən tut, yerisin Allah bilər. Bir ağlayan görsən əgər, bilməsən də səbəbin, çalış ona pasiban ol, kirisin Allah bilər. Cahil olan qanmayacaq, doğru sözü yüz danış. İfadəndə əyri olma, hər nə görsən, düz danış. Biri qardan ev tikərsə, sən xeyirli söz danış. Gün vuranda əriyirsə ərisin, Allah bilər. Milli daşqın şah yaradıb hər xanada insanı. Şuur verib, xəlq eyləyib bir mənada insanı. Yaşam verib, sınaq eylər bu fənada insanı. Ya çıxardar boğazından dərisin, Allah bilər. Xoş gördük, istəkli tamaşaçılar. Yay istirahətindən sonra Aşıq Pəri Mədisinin sazlı sözlü qızları yenə də sizin evlərinizin qonağıdır. Çalışacaq ki, bu gün də ruhunuzu xoş edək. Aşıq Pəri Mədisinin gözəl aşığı Ruhiyyə Qarabağlı buyursun.
bu günler her birimizin ürəyi fərəhlə, sevinclə dolub. Çünki qələbəmizin il dönümünü bu yaxınlarda hər vətənimin hər yerində qeyd etdik. Qarabağımızın işğaldan azad olunmasının 4-cü il dönümüydü. Bu münasibətlə bütün xalqımı təbrik edirəm. Allah hər zaman Azərbaycanıma ancaq qələbə nəsib etsin. Və sözü Şəmsiyyə Mustafayevaya verdim. Buyur Şəmsiyyə xanım. Təşəkkür edirəm Aşıq Pəri Məclisinin rəhbəri Pərvanə xanıma və bu kəlağayı yaşatdığı üçün ona minnətdarlığımızı bildiririk. Ona minnətdarlıq kimi mənim öz yazdığım kəlağay şeirini demək istəyirəm. Gözəllər gələndə başda kəlağay, tay olmaz onlara nə günəş, nə ay. Bunlar pərilərdir, yox onlara tay. Dönüblər məclisdə yanan çırağa, kəlağay yaraşır hər gül yanığa. İsmət vardır hər bir pəri qızında, örtən zaman çiçək açır üzündə, mələkdilər sevənlərin gözündə, bir güldülər sarılıblar budağa, kəlağay yaraşır hər gül yanağa. Onu örtüb dolaşanda gülşəndə, laləli, nərgizli, şehli çəməndə, seyrə çıxaq, baxça bağı gəzəndə, min alqış söyləyək biz bu növrağa, kəlağay yaraşır hər gül yanağa. Günəşlə bərabər durub hər səhər, alqış deyir qızlar, gəlinlər, sallanıb gələndə türfə gözəllər, istəyirsən can edəsən sadağa, kəlağay yaraşır hər gül yanağa. Gah nigar olurlar, gah həcər kimi, parlayar başında simuzər kimi, üzləri nur saçır al səhər kimi, dəstə ilə gedəndə onlar bulağa, kəlağay yaraşır hər gül yanağa. Öz hökmü var hər ayın, hər günün də, öz ətri var çiçəyin, gülün də, bahar bayramında, bayram günündə, heyran olursan gələn qonağa, kəlağay yaraşır hər gül yanağa, kəlağay yaraşır hər gül yanağa. Çox sağ olun Şəmsiyyə xanım gözəl şeir üçün. Meydanı Dəriyə Mərdənzadəyə verirəm. Dəriyə, buyur. Thank you.
Çok sağ ol. İnşallah, inşallah. Xalqımın ümid yeri, yurdun xilaskarısan. Bu odlar diyarının sönmeyen baharısan. Sayəndə biz duyuruq qələbənin dadını. Yenilməz sərkərdə tək uca tutdu qadını. Öndərimin arzusun sən yerinə yetirdin. Qaçqın, köçkin adını üstümüzdən götürdün. Qələbə sorağısan gələn hər səhərimin. Ruhunu şad eylədin sən ulu öndərimin. Qoyduğun yolla gedib inanırıq hamımız. Düşmənə qan utdurdu qəhrəman İlhamımız. Pervane Zengezur mu? Tərxanım Müseyif kızı, buyur. Çok sağ ol Pervane Hanım, bu şəraiti bize yarattığın için. Aşıq Pəri Məclisini oba oba elib, el el Azərbaycanımın güşələrinə yaydığınız için minnətdaram sizə. Mən bugün göçə həsrətli el kızın xatirə həsrətin atam Müseyif Bey itaf elədiyi bir şeyi oxumaq istəyirəm. Allah yanğısından qopan aha bax. Qaragöz oxuyur dədə Müseyib. Sözü ilmə ilmə çeşməyə düzüb simlərə toxuyur dədə Müseyib. Vurur pərdə pərdə xal naxışını, çəmənin, çiçəyin al naxışını, göyçə gözəlinin lal baxışını gözündən oxuyur dədə Müseyib. Avazı sübh mehi güllər oynayır. Nəğmələr mey süzür, bulaq qaynayır. Ana laylasıdır, ürək doymayır, yurd ətri qoxuyur, dədə Müseyib. Kərəmi odunda dağladır sazı, saritel dəminə ağladır sazı, Misriyə, cəngiyə çağladır sazı, od üstə şığıyır, dədə Müseyib. Səsinin dil açan sehri sazda, qızıl barmaqların möhürü sazda, xatirə, ofsun var bu xoş avazda, ruha hökm oxuyur dədə Müseyib. Mən göyçəli balasıyam, bağlıyam mən ana yurda, göz açdım dünyaya orada, fərqi yoxdur oğlum harda, bu ünvanda qalasıyam. Mən göyçəli balasıyam, əzəlimdir o torpaqlar, nəsli köküm öz soyum var, bir tarixdir daim yaşar, yaddaşlarda qalasıyam. Mən göyçəli balasıyam. Çox sağ olun Tərxan xanım. Bildiyiniz kimi bu yay qızlarımız çox məhsuldar səfərlərdə oldular. Çox bir-birindən maraqlı səfərlərimiz oldu. Bunların ən yadda qalanlarından biri də Naxçıvan səfərimiz oldu və biz Naxçıvana bizi dəvət edən hər kəsə təşəkkür edirik. Naxçıvanda çox möhtəşəm bir festivalda iştirak etdik. Qızlar bilirlər. Və Naxçıvan torpağında olanda o qədər özümü doğma hiss etdim ki, sanki öz vətənimin havasını duyurdum. Ən çox yadda qalan isə bizim orada olan görüşlərimiz oldu. O görüşlərdən Naxçıvan Dövlət Müəllimlər İnstitutunda keçirilən görüş daha çox yadımızda qaldı. Mən buradan Naxçıvan Müəllimlər İnstitutunun bütün kollektivinə, xüsusən İnstitutun rektoru Azad müəllimə, Rövşən müəllimə, Süsən xanıma öz təşəkkürümü bildirirəm ki, bizi doğma qarşıladılar və elə bu xalçanı da üstündə milli geyimdə qız olan xalçanı da elə həmin universitet institutda bizə bağışladılar ki, bunu da biz öz verilişimizdə hər dəfə göstərəcəyik. Elə o verilişdən təsirlənib bir neçə misra şeir yazmışdım sizin üçün oxuyum onu. Əhvalın təbinlə birləşəsəndə, gəzib dolaşasan çöldə çəməndə, şeydə bülbül cəh-cəh ilə ötəndə, kövrələsən gözlərinə nəm gələ. Gözəl qarşıladı o torpaq bizi, bir dağa döndərdi ürəyimizi. Gözləyin yenə də saz ilə sözü, qoşalaşa tellər üstə dəm gələ. Pəri qızları ilə verib qol-qola, nəxşi cahan deyib, düzəldik yola. Bir arzumuz da var, kaş ki
çin ola, pəri gözəlləri ora cəm gələ, pəri gözəlləri ora cəm gələ inşallah. Gördüyünüz kimi, əziz tamaşaçılar, bizim sıralarımızda hər dəfə olduğu kimi yenə də yeni üzvlərimiz oturub, gənc qızlarımız, gənc aşıqlarımız, mən hər ikisinə uğur diləyirəm və arzu edirəm ki, sıralarımızda hələ uzun müddət fəaliyyət göstərsinlər və hər biri Azərbaycanın tanınmış sənətkarı kimi xidmət göstərsin. Bunlardan ikinci dəfədir bizdə iştirak edir. Aygün Bayramqızı, Sumqayıt Musiqi Kollecinin yetirməsidir. Buyur Aygün qızım. Hər küncündə, bucağında, hər küncündə, bucağında külə döndüm ocağında, külə döndüm ocağında bir övlad tək qucağında, bir övlad tək qucağında binə qurdum Azərbaycan, binə qurdum Azərbaycan. Qucaq açdım sənə sarı, qucaq açdım sənə sarı, sənlə bölüb acıları, sənlə bölüb acıları, dözüb durdum Azərbaycan, dözüb durdum Azərbaycan. Səsləsən məni inan, söyləyərəm yüz kərə can. Sən səsləsən məni inan, söyləyərəm yüz kərə can. Pərvanənin canında can, pərvanənin canında can. Odlar yurdum Azərbaycan, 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 odlar yurdum Azərbaycan. Pəri xanım rəncbərlinin sözlərini bu gün dinləyicilərə çatdırmaq istəyirəm. Pəri xanım, biz səni çox sevirik. Müəyyən səbəblərdən ola bilmədin, amma sözlərin bizimlədir. Demək gedişinlə unutdum səni. Üzümdə, gözümdə, baxışımdasan. Acı həsrətinə dözüb dayanan arzumun cileyli yağışındasan. Keçdi illərimiz, yaşantımız tək. Qəlbimin oduna bələdim səni. Mənə bəxş etdiyin saf eşqin kimi Tanrıya əl açıb dilədim səni. Dilədim bir anlıq səadət üçün ömrümdən itirən günlərim kimi mən sənə qıymazdım. Mən sənə qıymazdım qəmli olasan, sən mənə dərd oldun dərd sərim kimi. Böldüm fəsillərə günləri bir-bir, gözümdən tökülüb itənə qədər. Bilirdim, ayrılıq heç bizlik deyil, ayrıldıq, ayrıldıq o yolda itənə qədər. Daha ürəyimin çəkilir tabı, bir dəfə halımı soruş necəsən. Bil ki unutmaram illər ötsə də, sən mənim döyünən ürəyimdəsən. Ürəyimdəsən. Zilabə xanım, istəyirəm Pəri xanımın bir şeirini mən səsləndirim.
gözyaşları kipriğinden süzülür. İnci kimi yanağına düzülür. Danışanda dodaqları büzülür. Görən bu kız niyə belə soğubdur? Taqəti yox, nə danışmır, nə dinmir. Taleyi ilə heç barışmır, sevinmir. Hamudan gözəldir, bəlkə də bilmir. Görən bu kız niyə belə soğubdur? Anası yox, sınmış könlünü alam. Atası yox, gəlib qeydinə qala. Sevinci, sevgisi Tanrıdan ola. Görən bu kız niyə belə soğubdur? Ona baxdım, ürəyimi dərd aldı. Baxdım ki, kövrəlib xəyala daldı. Pərinin könlünü ilan tək çaldı. Görən bu kız niyə belə soluqdu? Daha bir gənc aşığımıza söz vermək istəyirəm. O da ilk dəfədir qədəmlərin aşığı. Çoxdan da arzusundaydı ki, Aşıq Pəri mədəsinə gəlsin. Qismət bu günə düşdü. İlk dəfədir Aşıq Pəriyə qədəmlərin qoyur. Ta Lənkərandan durub gəlib, Lənkəran Dövlət Universitetində oxuyur birinci kursda. Aysun Şaiq qızı, buyur qızım, uğurlar arzulayıram sənə. İsa saldı icitlerin gözün aydın Azerbaycan İsa saldı icitlerin tarih yazıp kanlarıyla yadda kaldı icitlerin tarih yazıp kanlarıyla yadda kaldı icitlerin Şuşan bize, Kəlbəzərle qoşan bize, Qucaq açdı Şuşan bize, Kəlbəzərle qoşan bize, Əmir eylədi paşam bize, Zəfər saldı icitlərin, Əmir eylədi paşam bize, Zəfər saldı icitlərin. Sevinci verdi bize alkış deye yurdumuza bu sevinci verdi bize sinesiyle yurdumuza siper oldu icitlerin sinesiyle yurdumuza siper oldu icitlerin zafer saldı icitlerin zafer saldı icitlerin zafer saldı icitlerin zafer saldı icitlerin Çox sağ ol kızım sözlər Pərvanə xanım Zəngəzurlunun Çox sağ ol qədəsi çox təşəkkür edirəm Aşıq Pəri mədəsinin qızlarını belə gözəl göyçək bəziyən Həm gözəl şairəmiz, həm də gözəl milli paltarların ustası Elmira Mahal qızı buyursun. Nə gözəldi ana yurdun aynası. Güzgüləndim, çıraq doğdu könlümə. Cilvələndi al günəşin oyması. Yaz nəfəsli qucaq doğdu könlümə. Qarşı durdum. Təbiyyətlə üz-üzə, könül quşu sığışar mı qəfəsə? Sətir-sətir şeirim gəldi nəfəsə, bir körpəcə uşaq doğdu könlümə. Görünmədi gözlərimdə qəmizdi,
dalgalandı xəyalların dənizi, işıqlandı duyğuların bənizi, çağlar gözlü, bulaq doldu könlümə. Mahal qızı, əyni güllü, köksü yaz, gözlərində cilvələnir xoş muraz. Vətən eşqi ürəklərə sığışmaz, bir bənzərsiz soraq doldu könlümə. Bir bənzərsiz soraq doldu könlümə. İndi təqdim edəcəyimiz xanımı illərdir atası çox arzulayırdı ki, Aşıqpəri mədisində görsün onu, Aşıqpəri mədisinin sıralarına qoşulsun. Çox təəssüf edirəm ki, bunu görmək atasına qismət olmadı. Ancaq bugün o bizim sıralarımıza gəlib. Məlahət Göyçəli, mən arzu edirəm ki, bu axırıncı olmasın, axarıncı olsun, atan da ruhu şad olsun. Buyur. Uzun illərdir efirdə izlədiyim, həsrətlə baxdığım Aşıqpəri məclisində ilk dəfə iştirak edirəm. Onun üçün məclisin rəhbəri Pərvanə xanıma və sədr mavini Sudabə xanıma dərin təşəkkürümü bildirirəm. İlk şeirim A Göyçəli balası. Kirimir ah naləm, öldürür məni bu qəm. Gedək Göyçəyə həmən, A Göyçəli balası. Dərdimi sürü gedək, kəfənə bürü gedək. Görək o piri gedək, A Göyçəli balası. Südabəyə deyil sir, vətən eşqi bir sehir. Göyçə gölü gəl deyir, A Göyçəli balası. A Göyçəli balası. Müəllif Südabə xanım İrəvanlı. Canım ata, gözüm ata. Ata, mən qəribəm qərib. Sənə qurban özüm ata, ata, mən qəribəm qərib. Gedib həlifdə oturdum, hökümlər yerinə yetirdim. Gözlərinə dərman gətirdim, ata, mən qəribəm qərib. Qərib gedər, iz itirər, əlin xudaya yetirər. Qərib ölsə kim götürər, ata, mən qəribəm qərib. Ana, mən qəribəm qərib. Baş
oturalım yaşaya, verip senle baş başa. Yine poeziyaya söz verək. Gülnarə Zeynalova, buyur. Sənin vurğunun idim, doğma yurdum əzəldən. Söylə, doymaq olarmı sənin kimi gözəldən? Sən öz təbiətinlə seçilirsən yüz eldən. Ayağın dəyməsin daşa Azərbaycanım, yaşa Azərbaycanım. Qoynuna sığınmışıq sənin bir evlad kimi. Biz sənə bağlıyıq ayrılmaz qanat kimi. Cənnət də ola bilməz sənin tək abad kimi. Türkiyə ilə hər vaxt dur qoşa Azərbaycanım, yaşa Azərbaycanım. Düzlərinə bəzəkdir al yanaqlı laləsi. Sanki ağırtək salıb gör axan şəlaləsi. Yayılır baxça bağa bülbüllərin xoş səsi. Görəndə könlüm gəlir coşa Azərbaycanım. Yaşa Azərbaycanım, sən mənim suyum, havam, aldığım nəfəsimsən. Gülnarənin qüruru, arzusu, həvəsisən. Ərənlərin od satır, sən odlar ölkəsisən. Xainlərdən, namərddən, haşa Azərbaycanım, yaşa Azərbaycanım. Sözü sona dərəliyəzliyə verək, buyur sona. Mən indi də Aşıq Pəri Məclisinin üzvü Minirə xanımın gözəl bir şiirini səsləndirmək istəyirəm, əzizim. Səni mənə rast gətirən o yollar, İndi nədən ayrı saldı, əzizim. Bircə anlıq həsrətinə dözməzdim, Aylar ötdü, illər oldu, əzizim. Hicranının heç visalı yox mu, yar? Ayrılığın sinəm üstə ox mu, yar? Söylə görüm, heç insafın yox mu, yar? Axı gözüm yolda qalır, əzizim. Bu eşq üçün nələr çəkdim sən deyə? Qəlb evimdə saray tikdim sən deyə. Gələcəksən, güllər əkdim sən deyə. Xəzan gəldi, güllər soldu, əzizim. Həsrətinə məndə daha yox dözüm. Qan ağlayır şeirim, nəğməm, hər sözüm. Sən gəlməsən, gələcəyəm mən özüm. Təbir kasam daha dolub, əzizim. Təbir kasam daha dolub, əzizim. Çox sağ olun. İndi yenidən sözü poeziyaya verirəm. Bizim məclisimizdə ilk dəfədir iştirak edir. Güllü Şirvanlı, buyur Güllü xanım. Ay mənim eşqimdən bir xəbər olan, mən səni uzaqdan uzağa sevdim. Hicranın atəşi yandırdı məni, düşsəm də alova, ocağa sevdim. Mən səni uzaqdan uzağa sevdim. Neçə yol gözünün önündən ötdüm, gərib mən öfşə tək yolunda bitdim. Yenə də sən məni görmədin, getdim. Dözərək verdiyin bu dağa sevdim. Mən səni uzaqdan uzağa sevdim. Gəzdim səhraları divanələr tək. Qəlbim talan oldu viranələr tək. Gizli-gizli yandım pərvanələr tək.
sevgimi söylədim, çırağa sevdim. Mən səni uzaqdan uzağa sevdim. Oyan bu rüyadan, ey qafil, oyan. Sən də mənim kimi eşq odunda yan. Dərdimi kimsəyə etmədim bəyan. Yazdım misra misra varağa, sevdim. Mən səni uzaqdan uzağa sevdim. Mən səni uzaqdan uzağa sevdim. Sözü mənimlə çiğin-çiğinə neçə illərdə addımlayan və Aşıq Pəri Məclisinin yükünü mənimlə qoşa çəkən Aşıq Pəri Məclisinin sədr mavini çox gözəl şairəmiz Südabə İrəvanlıya verirəm. Hələ istəyirəm ona bir senarinin müəllifi vəzifəsində verim, o da hələ fikirləşirəm, olsun yoxsa yox. Buyur Südabə xanım. Qələbə sədalı, zəfər müjdəli noyabr ayı ayların ən gözəlidir. Məhz bu ayda 28 illik həsrətimizə son qoyuldu. Yuxularda qovuşduğumuz, xəyallarda, arzularda yaşatdığımız Qarabağımıza noyabrda qovuşduq. Vətənin nər oğulları, ər oğulları döyüş meydanında nahaq tökülən qanların qisasını aldı, yağını diz çöktürdü. Azərbaycanın dar günündə bütün azərbaycanlılar bir yumruğa döndü. Qarşısı alınmaz ümman kimi ayağa qalıqdı. Bax, vətən sevgisi budur. Bütün sevgilərin ulusu, bütün sevgilərin ucasıdır vətən sevgisi. Ürək vətən eşq ilə döyünənlərə eşq olsun. Həm də zəfərim mübarək olsun vətən deyirəm. Ay könlümün şah sarayı, ay köfərim ləlim vətən, gözəlliyi səndən alır, açılan hər gülüm vətən. Açarısan hər hikmətin, sonsuz olsun səadətin, ürəyimdə məhəbbətin, səni deyir dilim vətən. Xoş zamanım, xoş anımsan, qəhrəmanlıq dastanımsan, sevgi dolu ümmanımsan, aşıb daşan selim vətən. Ucalıbdır haqqın səsi, Qarabağın şikəstəsi, səni sevən heç bir kəsi, qorxudanmaz ölüm vətən. Saçlarımı tutum dəstə, sərim hər gün yolun üstə, Südabədən qurban istə, dizim üstə gəlim vətən, ay köfərim ləlim vətən, ay köfərim ləlim vətən. Azərbaycandır, Azərbaycandır, Azərbaycandır.
özümü güldürə bilən hər yerdə özümü güldürə bilən gözümün yaşını sildirə bilən gözümün yaşını sildirə bilən adıyla düşməni öldürə bilən adıyla düşməni öldürə bilən dünyaya şuarım Azərbaycandı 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 Bax beləcə bayram əhvallı, qələbə soraqlı bir proqramımızın da sonuna yaxınlaşırıq istəkli tamaşaçılar. Çalışdıq ki, bu gün də əhvalınızı xoş edək. Buna nə qədər nail olduq, bunu sizlərdən gələn məktublar və zənglər deyəcək. Arzu edirəm ki, bir gün olsun ki, Zəngəzurumuzda, Göyçəmizdə qələbə bayramı qeyd eləyək. Sağ olun, sağlıqla qalın.